Jurnalist Azər Qəribin anası vəfat edib. Bu barədə Azər Qərib özü məlumat verib. Mənim mamam 45 yaşında dul qaldı. O gündən sonra nə qədər dedik saçlarına bir dəfə də olsun rəng vurmadı. Həyat yoldaşına sədaqətliyi kimi görürdü bunu. Üç övlad böyütdü, boya başa çatdırdı, nəvə toyu gördü, nəticə gördü. Son illər səfərlərimi elə salırdım ki, yeni il gecəsi Bakıda olum. Ya bugünə qədər gedib qayıdırdım, yaxud yanvarın əvvəlində düşürdüm yola. Çünki yeni il gecəsini anamın yanında olurdum. Bu yeni il gecəsini də anamın yanında oldum. Amma artıq mərhum anamın yanında. Bugün isə onu son istəyinə görə Qəbələdə, atamızın yanında torpağa tapşırdıq. Allah bütün gedənlərə rəhmət eləsin. Karantin rejimi ilə əlaqədar yas mərasimi keçirmirik. O qeyd edib.